aktrisi, teatr və kino aktyoru Erkin Komilov, ustad sənətkarımız, mərhələrdə ötürgənlərinə həndə güzəl. Assalamu aleykumlar, əziz yaşlılar. Sizlərini bugün mənə şu yəngi Uzbekistan, yəngi şəhər dünya qarış açılmış məsələdə çıraylı işlər bilər bol etkən tədbirdə kurup durgenimden hoşlanmam. Acayip halinde Nihal mükafatı savrunları Atabeycan bizimle oturup da rahmet. Atabeyin burada grubusu. Rahmet, söz rahmet. Altı maşrutu hizmetinden çerçeve gir. Sen bilen birlikte oturgenimden hoşlanmam. Rahmet. Yəni, bu acayip aktör, olayıqsa qızıqçı, qarçamızı, qumunumuzdan bir deyici alıyam, acayip sənətkar. Rəhmətli üstəz sənətkarımız Hacı Bəz Hacı Bəyif oğuzlarının uşaqçı hərəkət qalın və Otkir Fıdiqov. Assalamu aleyküm, uşbu muhtəşəm saragi yıqılgən, əziz gülgüzi fər muqliflər. Hacı Bəy Hacı Bəyif öz gülgülərini sizlərgə namayiş edir. Bərçə qarşı yəngiz, Hacı Bəy Hacı Bəyif. Oğul, assalamu aleyküm, mən şu tabaşa zəliqə yaxşı niyyətlər xilib küləmiz deyilən xürmətli gülgü şeydaları tabassum aşıqlar. Yer rəhmət, qarşıyacaq fotoğrafı şəkəndə. Rəhmət. Hələn, yer xatın qatı yolda gecət gəlirgən, aldıdan bir eşək çıxıqqaqdı. Yer xatın əgə qara qazıq qaqdı. Qara xatın qarqdaşı gecətdi. Qara qarqdaşın gecətdirsə, həliyələr o qara turu, toğra itəsi dədəsi. Mənə şu eşək yerin tamamdan qarqdaş bu. Ayollarımız gəp gəlsizlər, bir danışməndən soruşubdur. Nəmə üçün bizdən ayollardan danışmənd çıxməgən, nəmə üçün bizdən ayollardan faydasuf çıxməgən deyən səval gə, bir danışmənd şündə cavab verəgənəkə. Bizdən ayollar danışmənd bolışdan qorrə, danışmənsərini dünyaya getirişini yaxşı qoradır, deyəlikə. Vuh!